Bax, Novruz adətlərindən ən çox sevdiyim, bəyəndiyim, belə bax ürəyinlə gözləyirsən ki, Novruz gəlsin. Mən gedim həmin adəti, həmin nə bil mərasimi, həmin inancımı yerinə yetirim. Hansıdır? Nə gözəl oturursan. Belə otururlar Azərbaycan oğlanları bax belə. Oturulur, bardaş qurub oturur. Ha, o da problem deyil. Otur görün bax. Gənclər bunları öyrənməlidirlər. Bax, bilmirsən ki, hansı çərşənbədə qulaq falına çıxırlar ən çoxu. Torpaq çərşənbədə ən çoxu qulaq falına çıxırlar, xüsusən də qızlar. Bunu öyrənin də, bunları öyrənin. Baxsan, görürsən nə gözəl bardaş qurub oturur. Hə? Çünki mən heç vaxt da çıxmamışam, həvəsim olmayıb ona görə. Gələni çıxarsın. İnşallah. Torpaq çərşənbəsi keçdi. Mən yaxşı deyim ki, Novruz bayramı həqiqətən də mən ən sevdiyim bayramlardan biridir. Aha. Ancaq o ki, qaldı əlamətlərə, dedim də, yəni qulaq astım qonşunun qapısından xoş söz eşitmədim. Nə eşitmişdin orada? Nəsə pul söhbəti, borc məsələlərini həll edirdilər. Həqiqətən də... Başqa qapıya gedərdim, yaxında başqa qapıya. Yox, o işi sayılmadı. Bir dəfə olmalıdır. Sonra papaq attım, Rus qonşuları idi, papağı götürdülər, qaytarmadılar. Nə biləm, yumurta döyüşdürməkdir, hər zaman uduzuram nədənsə. Bəlkə döyüşdürə yumurta. Gəlin, istəyərəm. Bəxtimizi sınıyaq. Sən o ili hansı ildə atmışsan papaq, qapı tutmuşsan? O il bəxtin gətirmədi deyəsən, hə? Krizis iliydi, deyilə. Əcdadını durun, aydındır. Onda gəl, bu yumurtanın birini sən götür, Həmid. Yox, onlar o birisini mən götürəm. Bunu istəyirsən? Yox, olmaz. Gə belə eləyək də, o sanama var, ya bunda da, ya bunda, halva çörək tükanda. Yaxşı. Yaxşı, elə olsun, qoy mən gizliyim bunları. Elə olsun. Bilirsən onu, ya bundadır, ya bunda, halva çörək? Yox. Tam bilmirəm. Onu da bilmir. Gənclər nəyi bilir onda? Görürsünüz, əziz tamaşaçılar. Bax, ona görə də mən bu məhz gəncləri bura toplamışam ki, baxa görə onlar bizim adətləri, ənənələri, sanamaları, sınamaları, nə bilim, yanıltmacıları filan feşməkən nə dərəcədə bilirlər. Yaxşı, hazır ol, mən sayaram, öyrənərsiniz. Siz də diqqətlə qulaq asarsınız. Hansındadır? Sağdakini seçim. Dedə, bax, dinlə. Ya bundadır, ya bunda. Mən ya bundadır, ya bunda. Halva, çörək, dükanda. Halva, çörək, dükanda. Allah verdi, ya bunda. Allah verdi. Yox, hər hecada əldi bir əlmin üstünə burada. Ya bundadır, ya bunda. Ya bundadır, ya bunda. Halva, çörək, dükanda. Halva, çörək, dükanda. Allah verdi, ya bunda. Allah verdi, ya bunda. Bundadır. Amma sağdakini... Yusuf buna düşdü də, çoxdan sağdakini. Sən bunu dəyişmək olur. Gözü qalıb bunda, bu mənimdir. Yaxşı, kim vursun? Sən vursa, mən vururam. Vurmağını gəlir. Bax, yumurtanı belə yoxdur. Hər zaman mən vurulmuşam, amma bugün icazə verməz vurumda. Bəxtin gətirdi, bu il işlərin yaxşı olacaq. 2011-ci il mənə uğur gətirdi. Düşəcək, düşəcək. Yaxşı, bu sınaqdan çıxdın. Səni təbrik edirəm və gəl suallara baxaq görüm. Suallar hansı bəyənirsənsə, həmin suala bəyənirsən, yox, bəxtinə hansı sual çıxsa, o suala da əni cavab verəcək. Yaxşı, aç, hansını istəyirsən, özün qaldır. Mənə yaxın olan çıxsanı istəyirəm. O, kömək edin. Birini götür və aç oxu. Aha, aç oxu. Səmənini harada, harada mərcidən göyərdirlər? Necə? Səmənini harada mərcidən göyərdirlər? Səmənini harada mərcidən göyərdirlər? Yəni, hansı ölkədə səmənini mərcimək bilirsən? Buğdadan yox. Biz buğdadan göyərdirik, amma hansı ölkədə səməni mərcidən göyərdirlər? Türkiyədə mərci şorbası var da, bilirsiniz. Hə, bilirik. Ona görə gəlin elə Türkiyə seçək. Şorba ara, səmən ara. Orada mərcimək çox sevilir. Ona görə mən elə ayın 12-si qayıtmışam Türkiyədən, İstanbulda. Məryəm, harada göyərdirlər səncə mərcindən? Allah bilmirəm, birinci dəfə dəyişdirəm mərcidən səməni. Harada göyərdirlər səncə? Mən bilən İranda deyəsən. Harada? İranda. Bax, görürsən, bilmirsən. Mən Türkiyəni seçirəm. Sən Türkiyə deyil, İrandır, o düz deyil. Aa, düz deyil. Bir alqışlar səsləndirək hakimə və cərimə səndədir. Cərimə, şiir deyim, mahnı oxuyum, oynayım. Şiir desin, mahnı desin, oynasın. Mahnı oxu da. Məncə mahnı oxusa yaxşı olar.
bacam. Çok sağ ol, çok sağ ol Qəşə Mahnıdır. Hakim gəl bir hakimliyə elə görək, baxaq, görüm sən bu sınaqdan, imtihandan necə çıxacaqsın. Hakim, bax burada bir sual var həmin. Bu bayaqki sualdır. Novruzda hazırlanan nişala şiriniyyatı hansı ölkədə hazırlanır bilmədiniz de, Özbəkistanda hazırlanır. Özbəklər belə bir şiriniyyat hazırlayırlar. Çünki onlar da böyük təntənə ilə Novruz bayramını qeyd edirlər. Özbəkistanda. Siz bu sualın cevabını bilməliydiniz. Baxaq görüm neçə sualımız qalıb. Burada bir sual qalıb Həmid. Burada da bir sual qalıb. Və bu boşdur Həmid. O boşu götürün kənara qoyun elə bilmədim. Niyə? Qorxursan yenə. Çalış boşu götürmə də. Bax qal. Bu kasaları yenə. Belə, belə, belə qarışdıraq. Qarışdıraq. Bilirsiniz də belə bir oyunlar keçirilir həmişə. Novruzda kasalarla. Biz elə belə, belə götürək görək nədir. Yaxşı ki, boş çıxmadı. Sonra bütün ili deyəcəkdim ki, getdim verilişə, kazan boş çıxdı orada. Dolu kasa gəldi, bəxtilə. Nədir orada? Nə yazılıb? İlaxır çərşəmbələri ardıcılıqla söyləyin. Söylə də. Hansı çərşəmbələr var? İlaxır çərşəmbələri ardıcılıqla söylə. Birinci hansı çərşəmbə gəlir, sonra hansı və sonra ot, su, torpaq. Necə? Ot, su, torpaq. Hava. Şəhərdə yaşamaq budur. Sən gəl bir il gələsə, gəl oturasan kənddə. Ay, yel çərşəmbəsi olur bir də. Aha. Ot, su, bir də deyil, yel çərşəmbəsi var. Bilirəm, yel çərşəmbəsi. Onları ardıcıl sağlayın. Bak, birinci çərşəmbə hansı çərşəmbədir? Sonra hansı? Belə eləyək də, birinci olsun su, sonra yel, sonra torpaq, sonra da od. Ya belədir, ya belədir, amma dəqiq demədir. Məryəm, bilirsən? Yox, bilmirəm. O necə sayır, mən deyiləm. Birinci sudur da. Məncə birinci sudur. İkinci hansıdır? İkinci hansıdır? Mən bilirəm, deyəsən, oddur. İkinci oddur. Hamını istifadə eləmişəm bütün çərşəmbələrdən. Bilirsən, sən say ardıcı, bunu canlı tutarsın. Ardıcı bilmirəm. İstifadə eləmişəm, yəni həmin çərşəmbələrdən yetəncə istifadə eləmişəm. O çərşəmbəsində odun üstündən oturmuşam. Su çərşəmbəsində deyilər, suyun üstündən oturmuşam. Amma valla tarixini bilmədim hiç. Ardıcılıqla bilmirsən, birinci hansı gəlir ki? Sən də bilmirsən, hə? Yox, dəqiq. Cərimə gözləyirsən, onu bilirsən ancaq, hə? İndi o... Bəlkə də qəsdən demirlər ki, sualların cavabları. Burada çıxış eləsinlər, mahnılarını oxusunlar, nə bilim, verilişimiz şən keçsin. Bəlkə də qəsdən eləyirsən, amma mənə elə gəlir ki, sən bu sualın cavabını doğrudan bilmədin. Yəni, mən dediyim kimidirsə, doğrudursa qalibə. Yox, elə doğru deyil. Birinci su çərşəmbə gəlir. Sonra od çərşəmbə gəlir, yadınızda saxlayın. Sonra gəlir yel çərşəmbəsi. Sonra gəlir torpaq çərşəmbəsi. Və sonda da olur ilaxır çərşəmbə. Bununla da... Bununla da Həmidin cəriməsi. Həmidin cəriməsi öz yerində, amma bayramdır. Bayramda nə inəyərlər? Oxuyarlar. Oxuyaq. Müğənnə oxumaqlıdır. Buyur, bir də mahnı da alaq səndən. Gözəl bir mahnı eşidək. Gözlerinle mene bak, ellerini uzat.
Növbə kimindir? Növbə təbii ki bizim dostumuz Hakimində. Baxaq görüm növbəti dəfə nə olacaq.